44 günlük müharibə yalnız Azərbaycan ordusunun dəmir yumruğunun gücünü deyil, düşmən ideologiyasının məhvini də təcəssüm etdirdi. Tarix boyu gəldim, gördüm, mənimsədim prinsipləri əsasında Böyük Ermənistan mifinin sujet xəttini yazan reanimatorların uydurma həqiqətlərinin üzərindən işğaldan azad olunan Azərbaycan torpaqlarının bugünkü vəziyyəti ilə xətt çəkildi. Çəkilən kadrlar əsasında bəlli oldu ki, dünya miqyasındakı haqlı davamıza kölgə salan İslamofob, anti-Azərbaycan fikirləri ilə beyinlərini qidalandıran düşmən həmin əraziləri zəbt etdiyi müddətdə infrastrukturu yerlə yeksan edib. Deyilənlərin su qədər şəffaf olduğuna görüntülər və onu görən gözlər şahiddir. Dağıdılan bu yerlər erməni memarlığının əsəridir. Elə, ötən gün Prezident İlham Əliyev də Azərbaycan televiziyasına verdiyi müsahibəsində bu mövzuya toxundu. Əyani şəkildə gördüyü torpaqların durumunu şərh edərkən qeyd etdi ki, azad edilmiş yerlərin bərpası ilə bağlı şəxsən özü tərəfindən önəmli qərarlar qəbul edilib, qərargah yaradılıb. Həmin qərargaha Prezident Administrasiyasının rəhbəri rəhbərliyi edir və bütün təklif, təşəbbüslər ora göndərilməlidir. Müsahibə əsnasında daha bir məsələ diqqət önünə sərgiləndi. Çünki biz kim necə istəyir o torpaqları, əraziləri bərpa edə bilmərik. Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdi və qəbul edilməzdi. Ona görə burada subordinasiya olmalıdır. Ucuz populyarlıq qazanmaq üçün, yaxud da ki, özü üçün hansısa bir ofis, yeni ofis yaratmaq üçün belə açıqlamaların verilməsi tamamilə qəbul edilməzdir və buna son qoyulmalıdır. Bu sözlər ölkə rəhbərinin hər bir məsələni diqqətə saxlamasından xəbər verdi. Daha sonra işlərin ardıcıl şəkildə görüldüyünü vurğulayaraq, həmin ərazilərdə infrastrukturun hansı şərtlər altında yaradılmasının vacibliyini qeyd etdi. İlk növbədə yerli qurumlar, bütün dağılmış evlərin pasportlaşdırılması aparılmalıdır. Video, foto çəkilişlər, dron çəkilişləri, protokollaşma, hər bir binanın, hər kənddə yerləşən binanın, hər şəhərdə yerləşən binanın öz pasportu olmalıdır. Bu məlumatı biz verəcəyik cəlb edilmiş beynəlxalq şirkətlərə. Onlar özləri tədqiqat aparacaqlar, özləri monitoring missiyaları həyata keçirəcəklər və onlar bizə Ermənistana qarşı açılacaq təzminat davasında köməklik göstərəcəklər. Yəni bu ardıcıllıq budur. Müxtəsər, Prezident məhz proseslə bağlı azad edilmiş ərazilərdə ağıllı şəhər, ağıllı kənd konsepsiyası əsasında infrastruktur layihələrin görülməsi istiqamətində baş planın hazırlanması ilə bağlı qurumlara tapşırıqlar verdiyini də bildirdi. Haqlı iradlar öz yerində olmaqla. Hər şey planlı şəkildə olmalıdır. Yoxsa biri oradan duracaq deyəcək ki, mən burada bunu tikəcəm. Biri oradan duracaq ki, mən burada... Kimsən sən? Sən get öz şeylə məşğul ol. Yenə də deyirəm, ucuz populyarlıq dalınca qaçanların axırı pis olur. Bir. İkincisi, qayda qanun var ölkədə. Heç kim özü başınalıq edə bilməz. Əgər kimsə unudub, biz onu yadına salarıq. Ölkə başçısı müsahibə zamanı Şuşanın bərpası ilə bağlı atılan addımlar da qeyd etdi. Bildirdi ki, 300 hektarlıq ərazi şəxsi tərəfindən məmurlar yox, mədəniyyət paytaxtı elan edilib. Həmin şəhərin bərpası məqsədi ilə müxtəlif yerli, xarici şirkətlərin mütəxəssisləri cəlb edilib. Şuşada biz ancaq və ancaq tarixi binaları bərpa etməliyik. Bunu yenə də mən sadəcə olaraq öz fikirlərimi bölüşürəm. Amma necə olacaq? Onu mütəxəssislər deyəcək. Memarlar, tarixçilər, şuşalılar özləri. Onlar necə bu şəhəri görmək istəyirlər? Çünki bu onların şəhəridir. Real TV-yə açıqlama verən əməkdar memar Nəriman İmaməliyev bildirdi ki, hər bir kiçik ərazinin belə mütləq baş planı olmalıdır. Ordumuz, baş komandanımız imkan yaratdı ki, biz o kəndləri, o şəhərləri geri ala bildik. Şuşa turizm mərkəzi kimi qəbul olunursa, deməli, bunun baş planı belə işlənilməlidir, buna önəm verilməlidir. Orada yaşayacaq insanlar harada çalışacaq bunlar bilinməlidir. Orada nə qədər adam yaşayacaq bunlar bilinməlidir. Bundan sonra da əlbəttə ki, individual layihələrə başlanılmalıdır. Kağdaş tolerant ölkədə yaşayırıq. Bunlar müasir binalar olmalıdır. Amma müasir binalar olanda həmin o inşaat materiallarına baxılmalıdır. Ondan sonra Şuşanın iqlimi nəzərə alınmalıdır. Seismiklik nəzərə alınmalıdır orada. Bundan sonra düzgün darıxmadan o layihələr olunmalıdır. Bütün qeyd edilənlər isə bir məsələ üçün hesablanır. Dağıdılmış şəhərlərin tezliklə bərpa edilməsi və ora qayıdacaq insanların rahatlığının təmin edilməsi.